Günəş bir əlimdə, ay o birində, yer də dövrə vurur gözüm önündə. Gör indi hardayam, nə üzərində, mən də fırlanıram onlar dönəndə. Bu nə şişirtmədir, nə də ki xülya, ilhamım təbimdir qalxıb səmaya. İstəsəm əl atıb ərşə əlaya, çilçıraq quraram ərşə fəzaya. Dünya da asılıb boşluqda bəndsiz, lakin tutulubdur ipsiz kəmənsiz. Onu saxlayan var göydə şübhəsiz, demək yaranmayıb boşa səbəbsiz. Səbəbsiz heç nə yox, ola da bilməz, olsa da mənası bizə deyilməz. Səbəbsiz Allahdır gözə görünməz, yaşadır məxluqu, sakitcə dinməz. Kainət mucizə, aləmlər sirli, yaradan ağ appaq, yaranmış kirli. Heyvanat baş əyir aslanlı şirli, insansa hələ də məkirli, kinli. Görən düzələrsən nə zaman insan, Xaliqin gücünü birazca qansan, diz atıb, diz çöküb haqqa tapınsan, bəlkə bağışlardır səni yaradan.